Deməli bura Şuşanın Daşaltı kəndi. Yuxarı Şuşa qalasıdır. Gözəl mənzərə, gözəl yer. Hər kəsə arzu edirəm ki, belə bir yerə, belə bir yurda bütün Azərbaycan xalqının gəlməyini, ziyarət etməyini istəyirəm. Görüntülər Şuşanın Daşaltı kəndindəndir. Əskərlərimiz ümid edirlər ki, bütün xalqımız gəlib bu gözəl yerləri görəcəklər. Qəhrəmancasına döyüşmüş əskərlərimiz yaşadıkları rayona və dost tanışlarına salam göndəriblər. Deməli bura Şuşanın Daşaltı kəndi, yuxarı Şuşa qalasıdır. Gözəl mənzərə, gözəl yer. Hər kəsə arzu edirəm ki, belə bir yerə, belə bir yurda bütün Azərbaycan xalqının gəlməyini, ziyarət etməyini istəyirəm. Yəni gözəl bir yerdir bu. Burada biz yaşadığımız evdir. Göygöl, Qızılca. Yəni Göygöl, Qızılcadan oğlanlarımız var. Mərd oğlanlar həqiqətən də yəni döyüş üzrə yəni güclü xidmət göstərənlərdir. Yəni qardaşlar özləri də. Yəni hakim Eldəniz. Öpürəm sizi qardaşlar, var olun.